siz özünüzü şad hesabilirsiniz mi? Və şad hesabilirsinizsə, bu şadlıq ovqatını dilinizə hansı sözlərlə, kəlmələrlə gətirərsiniz? Deyim ki, mən özümü şad hesab edirəm, yəqin ki, düzgün çıxmaz. Bizim məmləkətdə bu günləri mən belə hesab edirəm, heç kim özünü şad hesab edə bilməz. Lakin sizə təşəkkür edirəm ki, məni yada salmışsınız. Və təşəkkür edirəm sizə ki, siz bu günləri mənə imkan yaradmışsınız ki, bizim tamaşaçılar əgər darıxıblarsa mənim üçün, məni görsünlər. Adamlardan bəzən belə şeylər də soruşurlar. Özünüzü nə hesab edirsiniz? Adi bir Azərbaycan evladı, Azərbaycan xalqının evladı. Mən həmişə belə hesab etmişim. Sizin son müsahibəniz yadındadır. Bu müsahibədə mənim təsəvvürümdə siz son dərəcə ağlı bir adam kimi qalmışsınız. Buna görə söhbətimiz bir balaca təsəvvür tərəfə yönəltmək istəyirəm. Buyur. Daosizm təliminin münasibəti necədir? Yəni, yaxşının yaxına mı tanışsınız? Tanış. Burada təbiətin beş başlanğıcına gəlsək, deməli, sudur, otdur, metaldır, ağacdır, torpaqdır. Və bunların hər birinin təbiəti var. Su aşağı axır, ağac əyilir və düzəlir, metal təzir altında deformasiya edir, ot yanır və yuxarı qalxır. Bu prosesi cəmiyyətə tətbiq eləsək, gəlin balaca bir fantaziya yaparaq. Təsəvvür edək ki, təlqin etdikdə nə alınır? Yəni biz yuxarı, od kimi yuxarı, yanıb yuxarı qalxırıqmı? Su kimi axıb aşağı inirikmi? Ağac kimi əyilib düzəlirikmi? Və hər dəfə saxladığımız dad ləzzət nədən ibarət olur? Siz ümumilikdə deyirsiniz bunu cəmiyyətdən, xalqdan, yoxsa fərdlərdən? Əvvəl gəlin ümumilikdə cəmiyyətlərdən danışaq. Sonra bir balaca fərdləşdirək məsələ. Çünki bizim sonraki söhbətimiz bundan çox asılı olacaq. Mən sizə bir söz deyim. Biz deyə bilmərik ki, bütün cəmiyyəti bir günləri suya bənzədə bilərik. Və yaxud bütün cəmiyyəti bir günləri oda bənzədə bilərik. Cəmiyyətin bir qismi suda, bir qismi oddur, bir qismi torpaqdır. Burada ümumiləşdirmək olmaz. Elə təbiətin beş başlanğıcının təbiətindən danışanda burada yanan və yuxarı qalxanın dadının acı olduğu deyilir. Axan və aşağı inən suyun doğurduğu şordur. Torpaqdan söhbət gedirsə, torpağın əkdiyi və ərsiyə gətirdiyi şirindir. Və çox qəribədir ki, bunların içərisində bir əyilən və düzələn də var ki, bu ağacdır. Və mən kütləni daha çox ağaca bənzədirəm. Çünki əyilmək və düzəlmək ağacın təbiətindədir. Və bir qayda olaraq onun getirdiyi bəhərin dadı. Sizcə necədir bu dad? Mən kütlə deməzdim. Əgər biz bir günlər Azərbaycanla danışırıq, mən kütlə deməzdim. Onu kütləv işləyənlər var. Sözsüz ki, bu günlər Azərbaycan millətini kütlə kimi görmək istəyənlər çoxdurlar. Və deyərdim ki, bizim bu günləri rəsmi siyasətimiz əlindən gələn eləyir ki, bu milləti kütləyə çevirsin. Amma mən onu deməzdim. Mən deməzdim ki, bu günlər Azərbaycan milləti kütləyə çevirilir. Azərbaycan milləti çox qururludur. Həddindən artıq. Mən millətimə çox böyük hörmət bəsləyirəm. Çox böyük hörmət bəsləyirəm. Və bunu elə belə bu pafosa görə demirəm. Mən həmişə səmimi olmuşam. Və mən millətimin önündə baş əyirəm. Və həmişə də əymişəm. Hər halda əylən və düzələn cisimlərin təbiətinin ortaya qoyduğu da tuşdur. Və əgər biz əylən və düzələndən danışırıqsa, istərsiniz ortaya çıxan son nəticənin daddan söhbət gedir. Tuş olduğunu qəbul eləməliyik. Daosizm bunu qəbul edir. Daosizm qəbul edir. Biz bu günlər Azərbaycan mühitindən danışırıq. Və istəyirik daosizmin deməli o nətər deyərlər, daosizmdə olan dəyərləri bu günləri müqayisə edək bizim cəmiyyətimizlə, bizim kütlə ilə. Mən ona görə deyirəm ki, biz burada bir mənalı cavab verə bilmərik. Dao yol deməkdir. Bugün Layla xanımın yolu necədir? Haradır? Və ümumiyyətlə bu yolu, bu yola bir balaca tərif verərdiniz mi? Yolu haradır? Mən həmişə demişəm və indi də deyirəm ki, əgər insani nöqtəyi nəzərdən baxsaq, əgər bir insana şəxsiyyət kimi baxsaq,
onda insanın həyatının mənası doğrudan da onun kamilləşməyindədir. Onun daxil aləmindədir. Bu daha da mənim daxil aləmmə yaxındır və yaxın ki, bu da mənim xətti dəstimdir həyatda. O ki, qaldı siz mənim cəmiyyətdə roluma baxsanız və siyasətdə roluma baxsanız, orada da siyasi yolu bilirsiniz nədir? Nə deyim də sizə? Bəzilər siyasi yolu bir vəzifə naminə və yaxud da vəzifəyə gəlib ayrı bir maddi imkanlar naminə. Çoxları belə baxırlar siyasətə. Lakin mən öz həyatımla, öz hərəkətlərimlə göstərdim ki, vəzifə mənim üçün heç bir rol oynamır. Siz bilirsiniz ki, mən özüm təkidlə istifaya getmişəm. Niyə görə? Mənim üçün əsas mənim əqidəmdir. Və mən əqidəmi heç kimə qurban verəsi deyirəm. Nə vəzifəyə, nə ali məqsədlərə, nə siyasətə. Siyasət, mən indi bu siyasi yolu tutmuşam və əgər mən bu yolu tutmuşam, mən bütöv adamam və bu yolu axıracan gedəcəyəm. Yarımçılıq çıxan deyiləm bu yoldan. Nə qədər ömrüm var, o qədər də mən siyasətdə olacaqam və bu yolu axıra vuracaqam. Siyasət birisi, əgər belə məcazi mənada desək, marafondur. Siz bilirsiniz ki, yürüş, uzaq məsafəyə yürüş marafondur. Yaxın məsafəyə yürüş sprintdir. Əgər yaxın məsafəyə yürüşdə bəzi siyasətçilər onu belə başa düşürlər. Sürət, tələskənlik, gərdlik çox böyük rol oynursa, bu çox böyük marafon yolunda, siyasi yolunda ən əsas amil dözümlükdir və səbirdir. Dözümlük və səbir bu yolda nəticə etibarilə ən əsas amildir. Və mən bir günləri həmən bu yolu seçmişəm. Bu uzun, keşməkeşli, ağırlı, təlatümlü bir yolu. Və bu yolu axıraca vurmalıyam. Yolun axırı harada? Hara gedirsiniz? Mən heç vaxt deməmişəm ki, mən prezident olmaq istəyirəm. Amma həyat belə getirdi ki, ümumiyyətlə mənim bu fikrimdə deyildi. Siz bilirsiniz ki, mən siyasətə 90-cı illərdə başlamışam. Bu mənim siyasətə giriş qapım. Yanvar hadisələrindən başlanıb. Və onda heç mən siyasətçi kimi çıxış etmirdim. Onda mən adi bir Azərbaycanın vətənpərvər bir insanı kimi, vicdanlı bir insanı kimi çıxış edirdim. Sonra belə getirdi həyat ki, mən gördüm ki, bəzi məqsədlərə nail olmaq üçün, Azərbaycanın məqsədlərindən danışıram, mən öz şəxsi məqsədlərimdən danışmıram. Gərək mən yolumu siyasətlə bağlayım. Mən belə düşünürəm ki, mən Azərbaycan siyasətinə demirəm ki, qabiliyyətim çox yüksəkdir və yaxud mən hamısına üstünəm, mən həmişə belə şeylərdən uzaq olmuşam. Amma bir günləri Azərbaycan siyasətini arenasına baxsaq, mən görürəm ki, mənim də orada öz yolum var və öz yerim var. Və bu yer heç də digərlərindən aşağı pedestalda deyil. İkinci adam olanda, bilirsiniz ki, mənim Heydər Əliyev, onda Moskvadan deməli, o mənə təklif etdi ki, mən qayıdım Azərbaycana və burada dövlət katibi vəzifəsini tutdum. Mən çox tərəddüd edirdim bu vəzifəni tutmaq üçün. Çox tərəddüd edirdim. Hətta bizim onda Heydər Əliyevlə söhbətimiz oldu və mən dedim, bilirsiniz, mən sizə nə istəyirsiniz, yenə də köməkliyimi əsirgəməyəcəyim. Ancaq vəzifə mənə lazım deyil. Nədənsə ehtiyat edirdim vəzifə.